Tədbir iştirakçıları əvvəlcə Ulu Öndər Heydər Əliyevin abidəsini ziyaret ederek önünə gül dəstələri qoydular. Bayram tədbirində qeyd olundu ki, 1-ci Avropa oyunlarının start verildiği günlərdə xalqımız Azərbaycanın ən yeni tarixində müstəsna yeri olan Milli Qurtuluş gününün 22-ci il dönümünü böyük təntənə və sevinc hissi ilə qeyd edir. Tariximizə Milli Qurtuluş günü kimi daxil olmuş 1993-cü ilin 15 iyun günü onu qiymətləndirənlər, dərindən dərk edənlər üçün çox əziz bir gündür. Bu tarixi yaradan isə yenə də Azərbaycanın inkişafında, müstəqilliyində, gələcəyində müstəsna rol oynayan, daim xalqına arxalanan və xalqa arxa olan Heydər Əliyevdir. Daha sonra qeyd edildi ki, ümummilli lider Heydər Əliyevin müəyyən etdiyi strateji xətt bugün onun siyasi kursunun davamçısı Prezident İlham Əliyev tərəfindən uğurla davam etdirilir. Sonra Ulu Öndər Heydər Əliyevin həyat və fəaliyyətindən bəhs edilən film nümayiş olundu. Tədbir maraqlı konsert proqramı ilə davam etdirildi. Məhəmməd Rzayev, Vüqar Məlikov, Salyan.